Avrovizya mahnı müsabiqəsinə hazırıq, tam hazırıq. 29 gün qaldı. Bəli. 29 gündən sonra bizim Gene dostlarımız... Yenə bu barədə söhbət eləyəsində elə. Niyə də yox? Tamaşaçılar, bizim qonaqlarımız var. Avrovizya mahnı müsabiqəsində məhz əməyi olan insanlardır, gənclərdir, desə daha doğrular. Onlarla sizi tanış etmək istəyirik. Avrovizya blogları, bax onlar bizim qonağımızdılar. Song Festival Azərbaycan Avrovizya blogu Talih Cəlil buradadır. Bizim əmkarımız, hoş gəlmişsiniz Talih. Salamlayırıq sizi. Səbinə İbrahimli, 12 xal Avrovizya blogu və xüsusi olaraq təmsilçisi buradadır. Hoş gördük, hoş gəlmişsiniz. 12 xal Avrovizya blogu Elvin Cabbarov bizlə bərabərdir. Salamlayırıq Elvini də və eyni zamanda Eurovision for Azərbaycan Avrovizya blogu Tarlan Bayramzadə də bizim qonağımızdır. Dostlar, hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Hoş gördük, hər vaxtınız xeyir olsun. Həm sizin, həm də bizi izləyən izləyicilərin sabahı xeyirli olsun, uğurlu olsun. Nə xoş ki, bugün Avrovizya mahnı müsabiqəsindən danışacağıq. Bizim ürəyimizə yağ kimi yayılır mövzu. Sizin mövzudur. Az öncə sən danışdın da, biraz öncə. Mən az öncə yox, mən artıq bir neçə gündür ki, bu mövzu ətrafında danışıram. Onda talih, uşaqlar danışdınlar. Hər birimizi görməyimizə şadıq. Hər biriniz xoş gəlmişsiniz. Biz istəyirik ki, ümumiyyətlə, hər biriniz bu mahnı barədə öz fikrinizi deyəsiniz. Nəyi bəyəndiniz? Xüsusi olaraq hər birinizin özünün fikri var da, düşünürəm ki. Məsələn, Tarlan sizdən başlayaq elə. Təmmim olmaqsa. Bəli. Bu iki Avrovizya mahnımız digər mahnılardan bir seçilir. Yəni, mən ümumi klipdə, oradakı ifaçı Tural və Turandan da danışaq. Hamısında ümumi. Nə? Hər kəs bir söz deyəcək. Hər kəs, onu bəyəndim ki, Turan çox səmimidir. Aha. Onu bəyəndim ki, səmimliyi ekran qarşısında da gəlir, bizi də sevindirir. Mahnı da fərqli tərzdədir. Bu da Avrovizya üçün bəyəniləndir və bizim də xoşumuza gəlir. Əla. Mən belə deyim, əvvəla onu deyim ki, yerlərimdir. Və mənim üçün çox xoşdur ki, sizi alqışlayaq, İlvi. Yerlər bu, möhtəşəm. Salamlayıram. Onları təmsil edir başda deyə düşünürəm. Çünki çoxdan da bizdən belə bölgələrdən kimsə mən görmürdüm. Adətən ya Bakıdan olurdu, ya nə bilim Rusiyadan kimsə ola bilirdi. Amma sırf Zaqatalovdan, hansı ki küçə sənəti ilə onlar yavaş-yavaş başladılar və bugün Avroviziyada bizi təmsil edirlər. Doğrudan da sevindirici haldır ki, buradan bura, yəni bir məsafə, kiçik bir məsafə deyil və o yolu qət edərək gəldilər bura. Ona görə təbrik edirəm onları. O ki, qaldı mahnı haqqında həqiqətən də özləridirlər. Bu böyük bir uğurdu deyə düşünürəm. Çünki adətən olurdu ki, kiminsə nəsə yaradırdılar, kimdənsə nəsə etməyə çalışırlar. Amma bu dəfə tam əksi bir artist olaraq biz onların özünü görürük orada. Müəllif də özləridir. Bəli, bəli, tamamilə elədir. Və ilk dəfədir ki, demək olar, bizdə belə bir şey olmayıb ki, yəni sırf müəllifin özünün yazdığı bir mahnı. Və uşaqlar sadəcə təbrik edirəm, uğurlar diləyirəm. Səbnə, siz? Səbnə deyici məli uşaqlardır. Əksinə, hətta ilk Avroviziya təmsilçilərimizdir deyə bilərəm ki, bircə dəfə görmüşəm onları, bir dəfə ünsiyyat qurma şansım olub. Buna baxmayaraq, o qədər həvəslidirlər ki, ilk görüş buna bəhs elədi ki, mən bu qənaətə gəlim, çox həvəslidirlər və düşünürəm ki, bu Avroviziya izləyicilərinə də əks olunacaq və nəticə də ümid eləyirəm, yaxşı olar. Mənim isə elə ən çox... Sevdiyim nüans da bu oldu ki, onların bu qədər həvəsli olmaqları. Mahnı özü də pozitiv bir mahnıdır. Hər mən ona qulaq asan da mənə pozitiv enerji verir. Avropa sayağı mahnıdır. Bəli, özlərin stili də elə Avropa sayağıdır. Tam bəyəniləcək, seviləcək bir mahnıdır. Mən öz adıma danışam, mən sevim. Talih? Mənim fikrimə gələndə, mən düşünürəm ki, bu il bizim uşaqlar həqiqətən ürəklərinə yatan bir stilə təmsil edir və bu çox böyük uğurdur. Həmçinin bunu da nəzərinizə çatdıraq ki, biz Avroviziya formatları başda olmaq şərti ilə artıq neçə illərdir ki, hər kəs Azərbaycandan bağırırdı ki, nə vaxta qədər bizi xarici bəstəkarların ifaları təmsil edəcək və nəhayət bu il bizi öz ifalarından təmsil edən Tural Turan oldular. Məncə bu çox böyük uğurdur Azərbaycan Avroviziyadakı adına. Çünki bu il uşaqlar sırf onlara geyindirilmiş bir obrazda deyil, əsil öz obrazlarında çıxış edəcəklər o səhnədə. Və bu da mənim fikrimcə insanlara daha yaxşı enerji ötürməyə bir növ bizə kömək edəcək. Daha yaxın, daha səmimliyib. Hansı qələbə girməyiblər. Bəli, bəli. Çünki səsimiz var sizin. Mənim səsim yoxdur. Valla, yəni səsimiz olsun, siz də bir əsr Avroviziyalısınız. Faktura olaraq tam razıyam səndən. Bir dən sola keçərdiniz, tamaşaçılarımız sizi görsünlər. Bak, sizə övdür.
başlayırıq. Mənim fikrimcə, mən fanat olaraq və Avroviziyada bu elə rubrika mənə kifayət edir. Həqiqətən. Fanat dediniz. Bax, biz sizi Avroviziya bloqları kimi təqdim elədik də. Kimdir bu Avroviziya bloqu? İstəyir ki, dostlarımızın fikri varsa onlar danışsınlar. Yarana bilər. Nə işlə məşğuldur, nə edirlər? Misal üçün, biz 12 xal Avroviziya bloqu olaraq 5 ildir ki, deyərdim ki, Avroviziyaya yeni nəfəs verməyə çalışırıq, həvəs yaratmağa çalışırıq insanlarda və əsas məqsədimiz də bundan ibarətdir ki, ölkəmizdə Avroviziya sevərlərə bütün Avropa hansılar ki, Avroviziyaya qatılır, Avroviziya dünyasında baş verənləri izləyicilərimizə çatdırmaq, eyni zamanda Azərbaycan Avroviziya dünyasında baş verənləri də Avropadakı bizi izləyən Eurovision fanatlarına çatdırmaq da əsas məqsədimiz və ildən ilə də özümüzü inkişaf elətdiririk. Bunu necə edirsiniz? Sosial şəbəkələr var. Sosial şəbəkələr, saytınız var. Saytınız var. Bəli, bəli. Əlavə vermək istəyirəm ki, Sabinanın fikirlərinə. 5 il öncə də qeyd etdi ki, başlamışıq bu işə və artıq əvvəl deyərdim ki, bir nəfərlə tək başlamışdım, amma bugün ətrafımızda təkcə Azərbaycanlı komanda deyil, eyni zamanda bizim ölkənin hüdudlarından kənarda olan həm yerlilərimiz, o cümlədən də artıq bəzi digər ölkələrdən bizə maraqlar göstərilir ki, bizim komandada iştirak edəmək üçün və onlarla birlikdə artıq ondan çox Avropa ölkəsi ki var, burada Polşadır, Niderlanddır, İsveçdir, Norveçdir, Litvadır, Çexiyadır və bir neçə bu kimi ölkələr ki var, oradan bizim komanda üzvlərimiz var və bizimlə birlikdə çalışırlar və bizimlə birlikdə onlar artıq təkcə yəni Azərbaycanla bağlı xəbərlər deyil, eyni zamanda həmin ölkələr və o ətrafdakı digər ölkələrdə baş verənləri biz deməli, çatdırırıq izləyicilərimizə. İştirak edirik birbaşa, xaricdə baş verən. Mənim sizi də maraqlıdır, 12 xal səhifəsini xüsusi olaraq izləyirəm. Siz izləyirsiniz, bəli, çox sağ olun. Siz də sağ olun. Mən maraqlı gəlmə odur ki, siz bu informasiyonu hələ ki, heç bir mətbuata çıxmadan siz də artıq əldə edirsiniz. Haradan gəlir bu məlumat? Haradan sızır bu məlumat sizə? Sızır deməyim. Agentləri var xüsusi. Belə deyim, yəni öncədən bütün xəbərlərə aid olmur. Təbii ki, elə bir xəbər var ki, onu biz də öncədən bilmirik. Amma və yaxud da bilsəz də paylaşmaq olmaz deyə xəbərlər olurmu? Bəzən bəli olur, təbii ki, olur. Sadəcə hər şeyin bir vaxtı var. Hər şeyin, yəni öncədən bu həm etik deyil, həm jurnalistikaya zidd bir şeydir. Ona görə də bəzi şeylər üçün sadəcə gözləmək lazımdır. Amma bir çox halda yəni, sizdən alıram o informasiyaları ki, əvvəlcədən hətta söhbəti yox idi. Siz artıq qeyd eləmişdiniz ki, deyəsən, amma bir az sual da qoyursunuz ki, mən filan kəs olacaq. Yəni, belə bir ehtimalı atırsınız ki, yəni, tam dəqiq demir ya, ola bilər. Yəni, belə göz vururlar ki, aha, biz deyəndə. Tərman, sizlə davam edək. Siz işinizin maraqlı tərəflərindən biraz danışın bizə. Mən işimin maraqlı tərəflərindən danışam. Belə bir şey deyim ki, digər xəbər blokları adətən xəbərlərində bir dənə Avroviziyaya gündə ayıra bilirlər də vaxt. Amma biz eləyik ki, Avroviziya bloku, xəbər blokları bütün günü Avroviziya ilə məşğul, bütün günü Avroviziya xəbərlərini yerli ictimaiyyəti və yerli fanatları çatdırmağa çalışırıq. Yəni, digər bloklardan Avroviziya fanatları məlumat toplaya bilmir. Çünki orada ümumi... Hətta ki, Avroviziya müsabiqəsi ərəfəsində olur, yoxsa ki, il boyu? Xeyr, biz 3-5 yox, yox, bir ay işləyirlər, ondan sonra 12 ay, 11 ay yerdə qalan, 11 ay istirahat edir. Elə təsəvvür yaranır da əslində. Bizim üçün təzə Avroviziya deyir ki, Avroviziya sentyabr ayından başlayır, may ayına qədər bir vaxtdır. Daha sonra uşaq Avroviziyası başlayır. Burada xor Avroviziyası var, digər Avroviziya növləri var ki, biz onlardan məlumat çatdırmalıyıq elə ictimaiyyətə. Adətən yayda 1-2 ay belə xəbərlər azalır, amma o vaxtda da bizim istirahat müddətimiz sayılır. O vaxtda ölkələr təmsilçilərini açıqlayırlar, hətta mahnılarını belə açıqlayan olur, onlarda yəni gözləmək olur. Dostlar, bəs bu maraq, bu sevgi, Avroviziya mahnının müsabiqəsində olan sevgi hardan yarandı sizdə, necə yarandı, neçənci ildən yarandı? Siz danışırsınız, sizlə davam edək, sonra üzü bu tərəfə qayda. Elə bil ki, Azərbaycan qatılından biz uşaqlığımızdan evdə Avroviziya izləmə görmüşük ailələrimiz tərəfindən və bizdə də oradan maraq yanandı. Mənim özüm musiqiyə marağım var, ona görə də Avroviziya mənə cəlb edir. Hansı musiqi, yəni ifa edirsiniz, oxuyursunuz? Yox, oxumuram. Mən özüm dinləməyi sevirəm. Dinləməyi sevirsiniz. Çox gözəldir, əladır. Bu işdə sizə uğurlar arz edirik. Təşəkkürlər. Qulaqlarımız yorulmasın. Və belə bir müsabiqəni görəndə və ölkəmizin də orada iştirak elədiyini və uğurlu olduğunu hesaba qatsaq, Avroviziya fanatı olmamaq əldə deyil bizim üçün. Elvin, sizinlə davam edəyək bu söhbətdə. Mən də ümumiyyətlə, ailəmlə birlikdə ilk qatıldığımız illərdən başlayıb, hamımız otururduq evdə bu may ayı. Əvvəllər ancaq 3 gün idi bizim üçün. Hamı kim?
Yani o vaxtlar necə ki... Yox, ailədə hamı kim? Elə atam, anam, qardaşım, özüm. Dördümüz də konkret olaraq. Yadımda ki, bizə zalda... Hərən öz favorisi olur, yoxsa yox? O vaxtın necə onları olmurdu. Hamı elə ancaq Azərbaycanın tərəfini tuturdu. Amma yəni yadımdadır ki, o vaxtdan başlayıb, əvvəllər onlarla izləyirdim, amma indi təəssüf ki, onlar izləmir. Tək qalmışsınız? Tək deməzdim. İndi valideynlərim izləməsə də daha böyük, necə deyim, daha çox insanlara bir yerə izləyir. Başqa yerə yığışırız, başqa ailəyə yığışırız. Biz həmişə ictimaiyyədə oluruq, onsuz da final günü adətən gəlirik, ictimaiyyənin nəfərində oluruq. Orada sizinlə birlikdə izləyirik. Amma nəticə etibarilə o vaxtdan başlayıb. Bizim hikayəmiz. Mən də, bilirsiniz, 2008-də ilk dəfə qatılmışıq, 6 yaşım var idi. Amma bizim evdə elədi ki, mən hələ uşaq idim, heç Avroviziya qatılmırdı Azərbaycan, o vaxtdan izlənirdi. Bir də mənim xalam Avroviziya fanatıydı. Saytlar var idi həmin vaxt. Xalam adı nədir? Kəmalə. Kəmalə xamı da buradan sağ edir. Mən də salamıyorum. İzləyir yəqin ki. O, belə, çox danışırdı o haqda. Həmişə... Qulaq asırdı Avroviziya mahlarına, mən də onunla bilirdim. Güclü təbliğ eləyib. Əməli var. Sonra 2014-cü il gəldi. İlk dəfə mən özümə fanat adını 2014-də qoydum. Çünki baxırdım ki, mən bütün mahnıların şərhlərini oxuyuram, özümə top listə hazırlayıram, birinci mahnı hansıdır, mənim üçün axırıncı hansıdır. Bütün mahnıların reaksiya videolarına baxıram xarici kanallarda. Sonra elə gün gəldi ki, biz özümüz başladıq artıq reaksiya videoları çəkməyə. Və beləliklə yolunuzun başlanıcı. Talih, sual veriyorum canım. Talih güman ki, Avroviziya mahnı müsabiqəsində iştirak eləmək istəyir. Yəni, onda başlayıb artıq. Təmsilçi kimi təklif eləmirəm, amma ki, şəhçi kimi nə vaxtsa ola bilər yəqin ki. Belə bir iddia da var. Belə bir iddia da var. Bizim komanda, hər birimizin elə komanda üzvlərimizdən gedirlər. Mən özüm birbaşa Avroviziyada olmasa da, Avroviziya partisində iştirak eləmişdim. 12 xal olaraq göndərmişdilər. Bu yay Poşada olmuşdum. Belə orada şansım olmuşdu biraz Avroviziyanın canlı yaşamağı. Təli, baxın, yarım final və final günlərində kim bizə necə səs verə biləcək, kim necə iştirak edə biləcək? Avroviziya bloqu olaraq ictimaiyyətə bu barədə məlumatlar yəqin ki, ötürürsünüz, hazırlayırsınız. Şərh edəyərdiniz. İndi bunu etir vasitəsilə də eləyirsiniz həm də. Təbii ki, biz bu ilə qədər mən bunu həm öz bloqum vasitəsilə edim. İndi Sabahın Xeyr Azərbaycanda da digər ölkərin belə deyə bir az PR-ını aparırıq, kəndi Avroviziyanın PR-ını aparırıq. Məsəl üçün, artıq neçə ildir ki, bilirsiniz ki, Avroviziyada səs vermə belədir ki, ölkənin iştirakçı sırası açıqlanır və həmin sırayla ona SMS səslər göndərilir. Elə istər 12 xal olsun, istər Song Festival olsun, istər digər fan klublar olsun, başlayırlar artıq sıralama açıqlanan kimi postlar paylaşmağa ki, filan nömrə 6-nı Azərbaycan çıxış edəcək. Hətta Ervingil ötən bir post hazırlamışlar, hər ölkədən ayrı-ayrı ki, hansı SMS nömrəsinə neçə yazıb göndərsinlər ki, Azərbaycana səs gəlsin. Bununla yanaşı, Azərbaycana belə deyək ki, biz özümüz səs verə bilmirik, bilirsiniz. Ona görə çalışır xarici bloqlarla daimi əlaqədə olaraq onlarla danışaq ki, onlar da bu yöndə, yəni təbliğat kampaniyaları aparsınlar ki, Azərbaycana necə səs göndərmək lazımdır, onların da izləyicilərinin xəbəri olsun. Və bugün Azərbaycanda bilirsiniz ki, hər gün bizdə rubrika yayınlanır, hansı ki, Avroviziya 2023. O rubrika ilə yanaşı digər ölkələrdə də, məsələn, danışıqlar aparılır bizim kanal tərəfindən ki, onlar da bizim ölkənin mahlarını yayınlasınlar. Yəni, bir növ orada da bizim ifaçılarımızı, Tural Turan qardaşlarını Azərbaycanı tanıtsınlar və onlara dəstək üçün təbliğat aparsınlar. Biz sizə də uğurlar arzulayırıq bu işdə və təbii ki, Tural Turana da böyük uğurlarımızı, buradan dualarımızı göndəririk. Mən istəyirdim ki, hər kəsi qabağa alın, zəhmət olmasa siz də gəlin bura. Çünki biz Avroviziya mahnının müsabiqəsində hamımız ailəcə oturub izləyirik də. Yəni, həm ictimai kanal olaraq, gəlin bura, həm fanatlar olaraq və nəticə etibarilə biz istəyirik ki, Azərbaycan layiqli pillədə öz yerini alsın. Gəlin birlikdə bu mahnını təqdim edək və verişimizi elə sizinlə birlikdə bit Tural Turan, tell me more. Sabahın xeyir Azərbaycanda. Görüşmə ümidi ilə.